Azərbaycan xalqının ən qədim və ən gözəl adətlərindən biri toydur. Toy iki gəncin birləşməsi, iki ailənin qovuşması və sevginin böyük bayramıdır. Min illərdir ki, bu ənənə sevgi və hörmətlə yaşadılır. Bu gün isə hər kəs istəyir ki, toyları həm ənənəyə uyğun olsun, həm də müasir tərzdə rahat və yadda qalan şəkildə keçirilsin. Qusar rayonunun gözəl təbiətində yerləşən Art Hall məhz bu istəyinizi gerçəyə çevirmək üçün fəaliyyət göstərir. Burada hər şey müasir standartlara uyğun qurulub. 550 nəfərlik geniş və işıqlı zal toyunuzu mükəmməl formada keçirməyə imkan verir. Böyük rəqs meydançası qonaqların rahat və sərbəst şəkildə əylənməsi üçün ideal şərait yaradır. Art Hall artıq qış aylarında da sizin xidmətinizdədir. Yeni nəsil istilik sistemi sayəsində qışda isti, yayda isə sərin və komfortlu məkan, yenilənmiş interyer dizaynı, tam yeni dekor və xüsusi effektlərlə toy və bütün şənlik məclislərinizi yüksək səviyyədə keçirmək üçün hazırdır. Art Hall'un geniş mətbəxi peşəkar şəkildə hazırlanıb, dadlı və keyfiyyətli yeməklərin bişirilməsi üçün əlverişli imkanlara malikdir. Böyük və rahat parkinq sahəsi isə məkana gələn hər kəs üçün müasir bir rahatlıqdır. Bizim üçün toy sadəcə bir tədbir deyil, gələcək ailə həyatının ilk və ən önəmli anıdır. Bu günü həm adətimizə uyğun, həm də zamanın tələblərinə cavab verən şəkildə keçirməyimiz üçün hər detalı diqqətlə düşündük. Bir sözlə, qış aylarında da isti və geniş məkanımızda ailələrinizin ən xoş gününü sevə-sevə qeyd edə bilərsiniz. Art Hall yenilənmiş interyeri və bütün təchizatı ilə tədbirlərin rahat keçirilməsi üçün məsuliyyətlə çalışır. Burada hər bir toy xatirəyə, hər xatirə isə ömürlük sevincə çevrilir. Ünvanımız Qusar rayonu Heydər Əliyev prospekti, Qusar Şahdağ yolunun üstü. Telefon 050 402 70 70. Art Hall vətənimizdə daima toylar olsun.